Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Azerbaycan'da koronavirus infeksiyasına 2077 yeni yoluxma faktı qeydə alınıb, 3725 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Lent Aza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 33 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 463.326 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 416.194 nəfər müalicə olunaraq sağalıb, 6.167 nəfər vəfat edib. Aktiv xəstə sayı 40.965 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 13.991, ötən müddət ərzində isə ümumilikdə 4.675.110 test aparılıb.